Bir sentyabr 1969-cu il Misir prezidenti Nasirin təsiri ilə Azad Zabitlər üzvü 27 yaşında gənc bir zabit olan Müəmmər Qəddafi Ərəb milliyyətçiliyini və antisemitizm ideologiyalarını tətbiq üçün Kral İdrisin Türkiyədə kurort tətili etməsini fürsət bilərək hərbi çevriliş təşkil etməsi nəticəsində hökuməti ələ keçirmişdir. Çevriliş baş verdikdən sonra Qəddafi ölkə daxilində onlarla islahat həyata keçirdi. Əlbəttə ki, bu islahatları hərəkətə keçirməyin ən vacib amili neftin olması və dövlət sərvətinin artması idi. Qəddafi dövlət sərvətinin artması ilə paralel olaraq vətəndaşların ictimaiyyətləşməsinə böyük töhfə verdi. Beləliklə, vətəndaşları ələ baxan vəziyyətinə alışdırdı. Neftin kəşfi ilə sürətli iqtisadi böyüməni təmin edən Liviya dövləti iqtisadi inkişaf qazansa da vətəndaşları siyasətdən uzaq tutmaqda qərarlı idi. Əslində, dövrün Liviya vətəndaşlarının zənginləşməsi və qazandıqları firavanlıq bir müddət onlara demokratiyanı unutturmuşdu. Bunun belə olduğunu başa düşən Qəddafi daha çox pul xərcləyərək cəmiyyətin funksionallığını müxtəlif istiqamətlərə dəyişməyə qərar verdi. 1969-cu ildə Müəmmər Qəddafi çevriliş təşkil etdikdən sonra ölkədə siyasi islahatlar həyata keçirdi. Bu təcrübələr inqilabın gücünü qorumaq və ona qarşı gələ biləcəkləri aradan qaldırmaq üçün kifayət qədər güclü idi. Bunu həyata keçirmək üçün Qəddafi əvvəlcə yerli tayfalarla əlaqələri, daha sonra konstitusiya institutlarını zəiflədən inqilab institutlarını gücləndirdi. Bundan əlavə, inqilabın əleyhinə gələ biləcək hər hansı bir insanın aktiv rol oynamaması üçün onları aradan qaldırdı və ya susturdu. Bunları həyata keçirmək üçün Qəddafi Misir prezidenti Nəsirdən təsirlənərək sosializm və İslamı birləşdirib alternativ bir ideologiya hazırlayaraq 1970-ci ildə nəşr olunan Yaşıl kitabında inqilabın yollarını açıqladı. Bu islahatları həyata keçirməklə Müəmmər Qəddafi İngilis əskərlərini ölkədəki populyarlığını artırmaq və sosializmin gətirdiyi populyarlığı yaymaq üçün İngilis kazarmalarını bağlayaraq onları ölkədən çıxardı. Bundan əlavə, Britaniya şirkətləri milliləşdirildi. Bu hərəkətləri tətbiq edərək Qəddafi Misir prezidenti Nasır kimi statistik siyasət aparmağa başladı. Müəmmər Qəddafinin xalq ideologiyasından çıxış edərək insanları necə idarə etdiyini və hərəkətlərini əsaslandırmaq üçün Yaşıl kitabı araşdırmaq faydalıdır. Bu kitab Misir prezidenti Cəmal Əbdülnasırın inqilabın filosofundan ilhamlanmışdır. Buna görə Qəddafinin bir çox hərəkəti Nasirin Misirdəki hərəkətləri ilə eynilik təşkil edir. Müəmmər Qəddafinin Yaşıl kitabı demokratiyanın tənqidinə yazılıb. Bu kitabda Qəddafi azadlıqları və təmsilçiliyi açıq şəkildə tənqid edir. Qəddafinin sözlərinə görə parlament deputatlara xalqı deyil, özlərini təmsil etmək hüququ verir. Bu hüquq yenidən xalq şuralarına verilməlidir. Bundan əlavə, Qəddafi məlumatın şuursuz yayılmasına qarşıdır. Qəddafi ailəni dövlətin təməlində görsə də qadın hüquqlarının müdafiəçisidir. Qadınların rolu kişilərlə eyni olsa da cins fərqləri vardır. Qəddafinin müdafiə etdiyi bu yeni modelin Ərəb dövlətlərinin mədəniyyətindən fərqli olması bu modelin tətbiqini çətinləşdirmişdir. Qəddafi Liviya dövlətini 1969-cu ildə
İslam Konfransı Təşkilatına 1975-ci ildə Ərəb İqtisadi Birliyi Şurasına üzv etdikdən sonra dövləti daxili siyasətdə arzuladığı bir formaya çevirmək üçün Liviyanın adını 1977-ci ildə Ərəb Xalq Sosialist Cəmahiyyəti olaraq dəyişdirdi. Qəddafinin daxili siyasəti irəliləyişlər və yavaşlama yaşasa da, xarici siyasəti bu proseslərdən təsirləndi. Xüsusi olaraq qeyd etdiyimiz kimi, Nasirdən təsirlənmək və Nasirdən sonra Ərəb dövlətlərinə təsir etmək istəyi bəlkə də Qəddafinin güclənməsinin ən vacib səbəbi idi. Xüsusilə Qəddafinin xarici siyasətinə Nəsirin Liviya inqilabı ilə Ərəb millətinə güc verən Allaha şükür olsun açıqlaması Nəsirin ölümündən sonra lider olaraq görünməyə başlayan Qəddafini daha da gücləndirən amillərdən biridir. Onun bu cür liderlik gücünə sahib olması Qəddafinin imperializmə qarşı mübarizəsini daha əhatəli aparmasına səbəb oldu. Qəddafi 1977-1978-ci illər arasında böyük bir makroiqtisadi gücə malik sektorları milliləşdirərək statistik iqtisadi siyasət qəbul edərək yalnız kiçik şirkətlərin qəbul etdiyi bir statistik siyasət yürütdü. Ərəb dövlətlərini birləşdirmək və bir dövlət olmaq arzusu regional dövlətlər tərəfindən çoxdan arzulanmışdı, amma alınmamışdı. Ərəb dövlətlərini birləşdirmək üçün 4 cəhd edilmişdir və hər dəfə dövlətlərin fərqli milliyyətçi münasibətləri ilə məğlub oldu. Hadisələrin gedişatını başa düşmək üçün bu təşəbbüsləri bilmək faydalıdır. Birinci təşəbbüs 1 fevral 1958-ci ildə Misir prezidenti Nasir tərəfindən hərbi gücə malik Birləşmiş Ərəb Respublikası olan Misirin rəhbərliyi altında quruldu. Ancaq 1961-ci ildə Suriya, daha sonra Yemenin ayrılması ilə ittifaq pozuldu. İkinci təşəbbüs 1963-cü ildə Misir, Suriya və İraqın inteqrasiyası niyyəti ilə danışıqlar başlasa da birlikdən kənarda qalacaq Səudiyyə Ərəbistan və İordaniya Nasir tərəfindən dayandırıldı. Çünki bu parçalanmaya səbəb ola bilərdi. Üçüncü təşəbbüs 26 may 1964-cü ildə İraqda Nəsir tərəfdarı hökumətlə yenidən danışıqlar başladı. Ancaq 1966-cı ildə əvvəlki danışıqlar kimi müxtəlif səbəblərə görə tərk edildi. Dördüncü təşəbbüs Birləşmiş Ərəb Cümhuriyyətinin 1970-ci ildə Liviya, Misir və Suriya ilə birlikdə Müəmmər Qəddafi tərəfindən qurulması, Nəsirin vəfat etməsi ilə Liviya sahib olduğu neft potensialını digər dövlətlərlə bölüşməməyi istədiyi üçün pozulmuşdur. Bütün bu danışıqları və əlçatmaz razılaşmaları görürük. Bəs bu razılaşmalar niyə uğursuz oldu? Bu sualın cavabı əslində çox sadədir. Çünki dövlətlərin eyni ideologiyalara və dini normalara malik olmasına baxmayaraq, fərqli şəxsiyyətlər tərəfindən idarə olunması buna ən böyük problem idi. Qəddafi 1980-ci ildə Suriya ilə yenidən inteqrasiya üçün Suriyanın SSR qarşısında $1 milyon borcunu bir daha öz şəxsi rəyi ilə ödədi. Lakin borcun ödənməsinə baxmayaraq, Suriya inteqrasiya üçün heç bir addım ata bilmədi. Əksinə, Liviya bu hərəkətin səbəbindən 3 illik Ərəb dövlətləri tərəfindən təcrid olunmağa məruz qaldı. Qəddafinin terrorizmə verdiyi dəstək bilinməkdədir. 1980-ci ildə ölkənin sərhədlərini Tuareglərə açan Qəddafi bu qruplar vasitəsilə Niger və Malidə danışıqlarda iştirak etmə hüququ qazandı. Bundan əlavə, İraq və Fələstin Xalq Qurtuluş Cəbhəsinə dəstək vermək və bu cəbhənin Liviya bölgəsində qurulması və təlim keçməsi üçün verdiyi dəstək nəticəsində ABŞ prezidenti Ronald Reagan Qəddafini dəli köpək adlandırıb. ABŞ 1986-cı ildə Tripoli və Benqaziyə hücumlar təşkil etdi. Qəddafiyə qarşı təşkil olunan bu hava hücumları nəticəsində Qəddafinin qızı hadisədə öldü və bu halın baş verməsi
Qəddafinin siyasi və hərbi həyatında ciddi, travmatik bir xatirə olaraq qaldı. 1986-cı ildə Amerika əskərlərinin getdiyi diskoteka Liviya tərəfindən terror hadisəsi təşkil edildiyi bildirildi və buna qarşılıq olaraq ABŞ Liviyaya hava hücumu təşkil etdi. 1988-ci ildə Liviyanın adı əbədi qətillərlə həmişə xatırlandı. Məsələn, Amerika sərnişin təyyarəsi Şotlandiya üzərində uçarkən terror hadisəsi nəticəsində 270 insan həyatını itirmişdir. Təyyarənin partladılması artıq Liviya üçün yolun sonu olan sanksiyalara səbəb oldu. İngiltərə və ABŞ-ın dəvəti ilə Birləşmiş Millətlər Təşkilatı Təhlükəsizlik Şurası təyyarələrin partladılmasında Liviya vətəndaşlarını günahkar bildi. Bunun qarşısında Təhlükəsizlik Şurası Liviya iki şəxsi geri qaytarmadığı təqdirdə Liviyaya iki sanksiya tətbiq edildi. Birinci sanksiyaya görə Liviya günahkarları geri qaytarmayacağı təqdirdə terrorizmə dəstək verməkdə ittiham ediləcək. İkinci maddəyə görə isə Liviyaya uçuşlar, təyyarə ehtiyatlarının satışı dayandırılaraq silah, nəqliyyat vasitələri və hərbi ləvazimatların alınması və satışı qadağan olacaqdı. Liviya tətbiq edilən sanksiyalara sadəcə 1999-cu ilə qədər dayana bildi. Sanksiyalar 2004-cü ildə Liviyanın 2,7 milyard təzminat ödəyəcəyini və kütləvi silahları məhv edəcəyini bildirilməsi ilə dayandırıldı. Bu sanksiyalardan sonra artıq yetkinləşən Liviya dövlət modeli tədricən demokratikləşmə prosesinə qədəm qoysa da, düşünürəm ki, qloballaşma ilə əlaqədardır ki, əvvəllər terror qruplaşmaları ilə əməkdaşlıq edən Qəddafi ABŞ-la birgə Əl-Qaidəyə qarşı mübarizə aparmaqdadır.